Və bir axşam çağı idi. Ümidlər ölməmişdi. Ümidlərim sağ idi. Bir zənginə baxırdı, başlayan da, bitən də. Ürək heçmə əsmədi sən yanından ötəndə. Getdiyin yerlərdə bəs günəş gözəl batırmı? Bu kövrək şehirlərim ürəyinə yatırmı? Bura yaman soyuqdu. Payız bitir yavaşdan. Yığıb qarı şaxtanı, qışda gəlir o başdan. Sən tək soyuq deyildi gələn qərib qışımda. Sənə məhəbbətimdi, duamda, qarğışımda. Demə sevən eyləməz sevdiyinə qarğışı. Necə qarşılayım bəs sənsiz gələn bir qışı? Unutmağın müddəti həftə, aymı, ildimi? Ölən ümidlərim bəs qarğışın deyildimi?